Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Noyabr ayının 21-də Ordubad rayonunun tipi kəndindən görüntülərimiz. Daim izləyicilərimiz artıq yaxşı tanıyırlar tipi kəndi. 2 gün bundan əvvəlki videomda kəndin başqa hissəsində video çəkirdim. İzləyicimiz yazırdı ki, hələ kəndin bu hissəsindən video görməmişdi. O qədər diqqətlə izləyirlər. Bundan əvvəl sanat yarımdan artıq canlı videomuz oldu, ancaq əl çəkib gedə bilmirəm. Uşaqlar o tərəfə, qoyunları ayırmağa getdilər. Mən Daresinə marşı götürmüşəm, Sarıqayanın yamacıyla evə tərəf gedirəm. Ancaq hələ vaxt var, günəş tam batmayıb. Kəndimizdən də gözəl görüntüləri qeyd eləmək üçün Sarıqayanın başqa bir yerində ayaq saxladım. Burakustan deyəsən, heç videom olmamışdı. Axşam tərəf eşətdə səs güyü artıb. Qoyun sürüsü qayıdır, bunu qarşılayan itlərin səsi, həyətlərdə odun doğrayan motopilyaların səsi. Bəzi həyətlərdən də tüstülər yüksəlməyə başladı. Biraz bundan əvvəl ancaq aşağı məhəllədən, həyətlərdən, yandırılmış xəzəllərdən tüstü qalxırdı, indi kimsə peşdə qaladı. Bir uzaqda qarşı həyətdən çıxdı. Tüstüsü yüksəldi, ikisi aşağı məhəllədən. Həmişə elimizdə, obamızda ocaqlar gör yansın. Mars, Ares, Mars! İtlər məni qoyub qaçırlar, uşaqları tapacaqlar. Sonra gedik qoyun ölçüsələr, Mamedin əlindən qaça bilməyəcək. Mars, Ares, gəlin. Qayıtdılar, mənə tapa bilmirdilər. Günəşin son şuaları cəvəz ağaçlarının qanadlarında qanadları bənövşəyə rəngə boyayıb. Oturasan bu zirvədə günəşin düşmə bucağından asılı olaraq neçə rəngə salır həyətdəki ağaçlar, yarpaqlar indi azdır. Kəndin ən yaxşı dövrü payızdaydı. Min rəngə salırdı. O qədər rəng yoxdur, ancaq məcazi mənada deyilir. Kəndin aşağı məhəlləsində gün batıb. Daha çökəkdədir. Yuxarı getdikcə hələ günəşin şüaları ağaçların üstündə bərk vurur. Dağa, qoyuna, quzuya gedəndə həmişə vaxtı səhv salırdıq. Dağdan baxanda elə bilirsən günəş hələ yüksəkdədir, hündürdədir. Anidən də qaranlıq düşür. Çox olub ki, qoyun sürüsün quzunu, naxırı qaranlıqdan sonra kəndə gətirmiş. Müəyyən təcrübəyə toplayandan sonra elə allar da aradan qalxır. Ancaq indi cavan uşaqlar gedəndə mütləq tapşırmaq lazımdır. Dağdakı vaxta uyma, saatla dolan. 7-də ya 8-də filan yerdən çıx. Canlı yayın sırasında qarşıdan Ərəbistan gilin həyətindən sınmış şiferlərin səsi gəlirdi. Belə güman elədim ki, Fəxri hansısa ağacı kəsdi, saxlaya bilməyib, buraxdılar tövlə şiferinin üstünə. Fikir versək görə hərəkət edib kəndində evlərin çoxu cənub şərqə baxır. Qış aylarında günəş enerjisini tam alsınlar deyə.
Bəzi həyətlərdə hər istiqamətə baxanlar da var. Ola bilər ki, imkan olmayıb evlər o istiqamətdə tiksinlər. Cənub-şərq istiqamətinə şöbətlər baxır. Aynı bəndə də gülləri limon ağaclarına yığardılar. Ya da ki, qışda şərit əsib paltar qurutmaq üçün evinizi həmişə o tərəfə baxmaqdır. Dedi kəndi söhkəkdə yerləşir. Qarşıdakı zirvə, zirvənin aşağıdakı təpələr də əylən günəşin şualarını qoymurlar qışda kəndə tam düşsün. Kəndin yarısından çoxu quzeyə düşür. Bir kəndin Qaradaş, Hacıbağı məhləsi güney olur. Bir yuxarı məhlə. Bir də günəş təpələrin arxasından çıxandan sonra aşağıda görünən Qaramalıq məhləsi. Aşağı məhlənin də yarısı günəvərdir deyə bilərik. Ailəsinə Mars da bugün çox gəzdilər. Sinsiz də mənə yaxınlaşdılar arxadan. Gün işığı düşəndə Marsın rəngi də bir başqa olur. Qızılıya çalır. Yaxşı, yaxşı, şuluq eləməyin. Şuluq eləməyin. Şuluq eləməyin, gedirik. Bir dəqiqəmiz qalıb. Uşaqlar biraz tez getdilər. Qoyun sürüsü hələ Qaradaşdan indi çıxdı. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda yenə görüşərik. Şüman edirəm ki, görüntülərimiz yaxşı oldu, göz oxşayıcıdır. Görüntülər ətrafında da başardığımız qədər söhbətlər elədik. Salamat qalın.